Salam, hər vaxtınız xeyir olsun. Bu videoda sizə ibtidayi sinif müəllimlərinə bu ilki imtahanda düşən sualların izahını verəcəm. 1-ci sual: Katerin durğun sudakı sürəti 20 km/saat, axın ilə sürəti 23 km/saat olarsa, katerin çayın axınına qarşı sürətini tapın. Durğun sudakı sürət deyiləndə ancaq katerin sürəti nəzərdə tutulur. Durğun suya misal olaraq gölü göstərə bilərik. Göldə su hərəkət etmir. Ona görə kater yalnız öz sürəti ilə hərəkət eləyəcək. Onda V kater bərabərdir 20 kilometr bölünsün saat olacaq. Axın ilə sürət 23 kilometr bölünsün saat olarsa V axın ilə bərabərdir. Burada həm çayın sürəti var, həm də katerin sürəti var. Deyək ki, çay bu istiqamətdə axır. Kater də çay istiqamətində hərəkət eləyir. Onda kater həm öz sürəti ilə hərəkət eləyəcək çay da axdığı üçün çayın da sürəti olacaq və kateri itəliyəcək. Deməli katerin sürəti ilə çayın sürəti toplanacaq, axın ilə sürət olacaq. Yəni V kater üzərinə gəlsin, V çay bərabər olacaq 23 kilometr/saat. Katerin sürətini bilərək onda çayın sürətini tapa bilərik. 20 üstə gəlsin V çay bərabərdir 23-ə. V çay da bərabərdir 3 kilometr/saat olacaq. İndi axına qarşı sürəti tapaq və axına qarşı bərabərdir. Burada da həm çayın sürəti olacaq, həm də katerin sürəti olacaq. Deyək ki, yenə çay bu istiqamətdə axır, indi kater bunun əksinə hərəkət eləyir. Kater bunun əksinə hərəkət eləyəndə sürəti nə qədər çox olsa da, çay ə, bunun əksinə axdığı üçün Çay hədəfə kateri geri tələyəcək. Yəni katerin sürətini zəyfildədəcək. Onda axına qarşı sürət olacaq katerin sürəti çıxılsın çayın sürəti. B kater çıxılsın v çay. Bu da bərabərdir 20 çıxılsın 3-ə. Bərabər olacaq 17 kilometr bölünsün saata. Deməli axına qarşı sürət 17 kilometr bölünsün saatdır. İkinci sual. 20% ziyanla 120 manata satlanmal, 30% xəirlə neçə manata satlar? Burada malın maya dəyərini 100% götürsək, maya dəyəri deyək ki 100%dir. 20% ziyanla deyəndə, əvvəl 100 idi, indi 20% ziyanla satılıbdır. Onda 100-dən 20-ni çıxarıq, 80% qalır. 80% ilə 120 manata satılıb mal. 30% xeyirlə isə, 30% xeyir deyəndə əvvəl 100 idi, indi üzərinə 30 da gələcəyi olacaq 130%. %'dir. 130 faizlə də x manata satılır. Onu buradan x-i tapsaq, x bərabərdir 120 vurulsun 130 bölünsün 80 olar. Bərabərdir. Bu sıfırla bu sıfır ixtisar gedir. 8-lə 120-ni ixtisar aparıb 4-ə, burada 2 qalır, burada da 30. 30-u 13-ə vuralıq 390 bölünsün 2 bərabər olacaq 195-ə. Deməli 30 faiz xeyirlə 195 manata satlar. 3-cü sual. Eni 25 metr, uzunluğu 40 metr olan sahədən 2 ton məhsul yığılıb. 2 hektar sahədən neçə kiloqram məhsul yığılar? Deməli bizə bir sahə verilibdir və ya ərazidəyə bilərik. Bu ərazinin eni 25 metrdir, uzunluğu isə 40 metrdir. Bəs bu ərazinin sahəsi neçədir? Əvvəlcə onu tapaq. S = 40 * 25-ə. Bərabər olur 1000 kvadrat metr. 1000 kvadratmetrlik sahədən 2 ton məhsul yığılıbdır. Bəs 2 hektar sahədən nə qədər məhsul yığarlar? Əvvəlcə 2 hektarı e, kvadratmetrə çeviririk, çünki birinci sahə kvadratmetrlə verilib. 2 hektar bərabərdir 1 hektarımız 10000 kvadratmetr olduğundan 2 hektarımız 20000 kvadratmetrə bərabər olacaq. Buradan da x ton məhsul yığılıb. x də bərabərdir 20000 vurulsun 2 bölünsün 1000. Bu 3 sıfırla bu 3 sıfırı ixtisar edər, 2-ni dirməyə vuraraq 40-a bərabər olacaq. 40 ton. Bizdən cavablar kiloqramla soruşulur, onda tonu kiloqrama çevirərik. 1 tonumuz 1000 kiloqramdırsa 40 tonumuz 40-ı vuraraq 1000-ə. Olacaq 40000 kiloqram. Deməli 2 hektar ərazidən 40000 kiloqram məhsul yığılar. 4-cü sual. Avtobus yolun 35 metrini getdikdən sonra qalan yol bundan 320 metr çox oldu. Yolun uzunluğu nə qədərdir? Deyək bu yoldur. Bu yolun uzunluğu x metrdir. Avtobus 35 metr gedib bu getləndir. Qalan hissə isə, baxın bu qalan hissədir. Qalan hissə isə gedləndən 320 metr çoxdur. Yəni 35 üstə gəlsin 320-dir. Bərabərdir 355. 35 metr getdiləndir, 355 metr isə qalan hissədir. Bu ikisinin cəmi də ümumi yolun uzunluğunu verir. X də bərabərdir 35-lə 355-i toplayarıq. Bərabər olacaq 390 metr. C bəndə. 5-ci sual: Südlə dolu olan qabın kütləsi 48 kq-dır. Boş qabın kütləsi isə 4 kq-dır. 4-də 1 hissəsi dolu olan qabın kütləsi nə qədərdir? Süd üzərinə gəlsin, qab, yəni südün kütləsi üzərinə gəlsin, qabın kütləsi bərabərdir 48 kq. Boş qabın kütləsi deyir 4 kq-dır. Yəni 4 kq budursa, onda biz südün kütləsini tapa bilərik. X götürsə üstə gəlsin bərabər 48-ə. X də bərabərdir 44 kilogramdır. Deməli südün çəkisi 44 kq-dır. Daha sonra deyir dörddə bir hissəsi dolu olan qab. Bir dənə qabdır. Bu qabın dörddə bir hissəsi doludur. Baxın bura doludur. Burada yəni süd var. Bu ə, südün çəkisi nə qədərdir? Yəni qabda olan südün çəkisi nə qədərdir? Bunu tapaq. Bunu tapmaq üçün 44-ü vurarıq dörddə birə. Bərabər olacaq 11 kq. Deməli qabda 11 kq süd var. İndi 1/4 hissəsi dolu olan qabın kütləsi deyəndə 1 qabdakı südün çəkisi, yəni 11 kq, üzərinə gəlsin bir də qabın çəkisi olacaq, 4 kq. Bu da bərabər olacaq 15 kq-a. 1/4 hissəsi dolu olan qabın kütləsi 15 kq olacaq. 6-cı sual. Kater çayın axını ilə 3 saata 96 km yol getdi. Sonra çayın töküldüyü göldə 4 saat düzdü çayın sürəti 3 km/saat olarsa kater cəmi neçə kilometr yol getdi? Çayın axını ilə deyirsə, axın ilə gedilən yol necə tapılır? S bərabərdir katerin sürəti üzərinə gəlsin çayın sürəti vurulsun zamana. İndi bizdə zaman var, 3-dür. Gedilən yol var, 96-dır. Çayın sürəti də 3 km/saatdır. Burdan katerin sürətini tapaq. 96 bərabərdir VKater. Üzərinə gəlsin. 3 vurulsun 3. VKater üzərinə gəlsin 3 bərabərdir 96-nı 3-ə bölərək 32. VKater də bərabərdir 29 kilometr bölünsün saat olacaq. Katerin sürəti 29 kilometr bölünsün saatdır. Daha sonra deyilir ki, çayın töküldüyü göl də 4 saat düzdü. Göl durğun su olduğuna görə, durğun suda ancaq katerin sürəti olur. Çayın suyun sürəti olmur. Onda durğun suda, yəni göldə neçə kilometr yol gedib onu tapaq. S bərabərdir b vurulsun t düsturunda. V-miz 29-dur. T-miz isə 4-dür. Bərabərdir 116. Deməli, durğun suda, yəni göldə 116 kilometr yol gedib. Çayın axını ilə isə 96 kilometr yol gedibdir. Onda bunların kisinin cəmini tapaq ki, görək cəmi neçə kilometr yol gedib. 116 üzərinə gəlsin 90 6 bərabərdir 212 kilometr. 7-ci sual. Kəsrlərdən ən böyüyü hansıdır? Yəni kəsrlərimiz 5/2, 4/3, 3/2, 6/5 və 1/2-dir. Görürük ki, bu kəsrlərin sürətləri də, məxrəcləri də müxtəlifdir. Bunları müqayisə etmək üçün ya sürətləri bərabərləşdirməliyik, ya da məxrəcləri bərabərləşdirməliyik. Gəlin məxrəcləri bərabərləşdirək. Məxrəcləri bərabərləşdirmək üçün bu məxrəcdəki ədədlərin əkobunu tapmalıyıq. Əkob ən kiçik ortaq bölməndir. Bunların əkobu, yəni hamsına bölünən ən kiçik ədəd 60 olacaq. Onda 5/2 bərabər olacaq. Sürətini 60 yazsaq axı 5i neçəyə vuranda 60 eləyir? 5i 5i 12yə vuranda e, Burda məxrəci 12yə vurduq. Sürəti də 12yə vurmalıyıq ki, bu kəsrin qiyməti dəyişməsin. Onda olacaq 5də 2 bərabər olacaq 60da 24. 2i 12yə vurduq. İkincini yazırıq. 4də 3 4i neçəyə vursa 60 eləyir? 4i 15yə vursa 60 eləyir. Onda sürəti də 15yə vurmalıyıq olacaq 60da 45. 3-cü kəsrimiz. 3ü 20yə vuranda məxrəc 60 eləyir. 60da deməli 2-ni də 20yə vurmalıyıq. 60da 40. 6da 5-i 6-nı 10-a vurduqda 60 eləyir. 5-ə də deməli 10-a vurmalıyıq. Olacaq 60da 50. 2-ni 30-a vuranda 60 eləyir. Deməli 1-i də 30-a vurmalıyıq olacaq 60da 30. İndi bu kəsrlərin məxrəcləri bərabər oldu. Sürətlərini müqayisə eləyə bilərik. Yəni 24, 45, 40, 50 və 30-u müqayisə etməliyik. Ən böyük neçədir? 50-dir. 60da 50. 60da 50 hansı kəsrə bərabərdir? 6da 5-ə. Deməli ən böyük kəsrlərdən ən böyüyü 6da 5-ə bərabərdir də bəndə. 8-ci sual. Dəyişənləri azalan sırayla düzün. Burada görürük A, B, C və D var. Görürük ki D D bərabərdir həm C + 16-ya, D bərabərdir həm B + 8-ə, D bərabərdir həm də A + 12-yə. Onda mən bunları belə yaza bilərəm. D - 16 = c-yə d - 8 = b-yə d - 12 = a-yə görürük ki, d azalandır. Baxın, hamsında d azalandır. Onda d ən böyükdür. d ən böyükdür. d-yə gəlin bir qiymət verək. d deyək ki, 20-dir. Baxın, 20-dən 16 çıxanda c bərabər olacaq 4-ə. 20-dən 8 çıxan da b bərabər olacaq 12-yə. 20-dən 12, 20 12 çıxan da a bərabər olacaq 8-ə. Deməli C4, B12, A8 olsa, indi bunları müqayisə eləyək, hansı böyükdür? B böyükdür. Onda D-dən sonra B gələcək. Daha sonra hansı böyükdür? A böyükdür. A8 olduğuna görə sonra A gələcək. Ən kiçiyi isə C-dir. Mən azalan sıra ilə düzdük, ən böyük D, sonra B, sonra A, sonra isə C olacaq. 9-cu sual. 35 ar 45 kvadrat santimetr neçə kvadrat santimetrdir? Əvvəlcə 1 ar neçə kvadrat santimetrdir, onu tapaq. 1 ar bərabərdir 100 kvadrat metrə. 1 kvadrat metr isə bərabərdir. 1 metrimiz 100 santim olduğuna görə, indi 1 kvadrat metr, yəni kvadratını tapmalıyıq. Olacaq 10000 kvadrat santimetr. Bəs onda 100 min kvadrat metr neçəyə bərabər? Neçə kvadrat santimetr olacaq? Baxın, 4 sıfır burda, 2 sıfır da bu, olacaq 1 milyon kvadrat santimetr. Onda 35 ar bərabərdir 33500 kvadrat metr, o da bərabərdir 35 milyon kvadrat santimetr olacaq. İndi isə 35 arla 45 kvadrat santimetrin cəmini tapmalıyıq. Yəni 35 milyon kvadrat santimetr üzərinə gəlsin 45 kvadrat santimetr. Bu da bərabərdir 35 milyon 45 kvadrat santimetrə bərabər olacaq. Cavabımız olar B bəndi. 10-cu sual. Ədədi 17-yə böldükdə alınacaq qalıqların cəmini tapın deyək ki a ədədini bölürük 17-yə, qismət c olur, qalığımız isə r-dir. Bu r isə 17-dən, yəni böləndən kiçik olmalıdır. Kiçikdir 17. Onda r hansı qiymətləri alır? r 1, 2, 3, 4 və s.ə, ən sonuncu 16 olacaq. İndi bu qalıqların, bu qalıqların cəmini tapmalıyıq. Bunların cəmlini tapmaq üçün isə asan üsul, yəni bunları ya bir-bir toplamazsan, ya da ən asan üsul budur. Birinci ədəd üzərinə gəlsin, sonuncu ədəd 16 bölünsün 2 vurulsun bu qalıqların sayı. Qalıqların sayı da 16 - 1 üzərinə gəlsin 1-lə tapılır. Bərabərdir 16-ya. Yəni birinci və sonuncu ədəd daxildirsə bu qayda ilə tapılır. 1-ci sonuncu çıxılsın, 1-ci üzərinə gəlsin 1. Vurulsun 16 olacaq. Bu da bərabərdir 17 vurulsun, bununla bu ixtisar gedər 8. 17-ni də 8-ə vurarıq, bərabər olacaq 136-ya. Bu qayda ilə tapılır. Bu düstur ədədi silsilədə olan düsturdur. N həddin cəmi o qayda ilə tapılır. 11-ci sual 5 ədədin ədədi ortası 24-dür. Hansı ədədi silsək ədədi orta 20 olar? Deməli, birinci ədəd, ikinci ədəd, üçüncü ədəd, dördüncü ədəd və beşinci ədəd. Bu 5 ədədin ədədi ortası nə deməkdir? 5-in cəmi bölünsün sayı. Yəni bu 5-in cəmi bölünsün sayı bərabərdir 24-ə. Onda bu 5-in cəmini mən x ilə işarə etsəm, deyək ki, bu 5-in cəmi x-dır. X bərabər olacaq 5-i vururuq 24-ə. Bərabər olur 120-yə. 5 ədədinin cəmi 120-dir. İndi deyilir ki, hansı ədədi silsək ədədi orta 20 olar. Yəni bu cəmdən bir ədədin e, qiymətini çıxmalıyıq. Yəni 120-dən çıxmalıyıq x deyək, ya da y deyək. Burada x-ımız var. Y-ə çıxsaq Bir ədədi çıxdıq. Yerdə neçə ədəd qaldı? 5-dən 1-ni çıxırıq, 4 ədəd qaldı. Deməli, 4 ədədin ədədi ortası 20-yə bərabərdir. Onda 120 - y = 80 olacaq. y də bərabərdir 40-a. Deməli, e, buradan 40 ədədini çıxsaq, bu ədədlərin ədədi ortası 20-yə bərabər olacaq. Cavab 40. Onda ikinci sual. Turist yolun 5/2 hissəsini getdi. Daha 3 kilometr getsə yolun yarısına çatar. Ümumi yol neçə kilometrdir? Bu yoldur. Yolun uzunluğu x-dır. Turist bu yolun 5də 2 hissəsini gedib, yəni 5də 2x-nı gedibdir. x-ın 5də 2 hissəsini tapırıq. Daha 3 kilometr getsə, bax nə bu 5də 2x-dır. Daha 3 kilometr getmək nə deməkdir? Əlavə 3 kilometr, üstəgəl 3 kilometr də getsə yolun yarısına çatacaq. Yolun yarısı deyək buradadır. Yolun uzunluğu xdırsa, yarısı x bölünsün 2 olacaq. İndi bu tənliyi hesablaq. 5 ilə 2 ortaq məxrəc 10-dur. Deməli 5 də 2x-i 10-a vuranda olacaq 4x, üstə gəlsin 3-ü 10-a vurarıq 30 = x bölünsün 2-ni də 10-a vurarıq bərabər olacaq 5x-a. X də bərabər olacaq 30-a. Deməli yolun uzunluğu nə qədərdir? 30 kilometrdir. 13-cü sual. Qabla suyun çəkisi birlikdə 18 kq-dır. Suyun yarısı boşaldıqdan sonra qabla suyun çəkisi 10 kq oldu. Əvvəl qabda neçə kq su var idi? Deməli qab üzərinə gəlsin su birlikdə çəkisi 18 kq-dır. Daha sonra suyun yarısı boşaldılıb deyir. Yəni suyun yarısı boşaldılıbsa su bölünsün 2. Qab + su bölünsün 2 bərabər olacaq 10 kq. Mən qaba x desəm, suya da y desəm, onda tənliyimiz belə olacaq. x + y = 18, x + y/2 = olacaq 10. Sistem tənliyi aldıq. Daha sonra isə bu sistem tənliyini həll etmək üçün x-dan x-i çıxırıq, y-dən y/2-ni, 18-dən də 10-u. Yəni tərəf-tərəfə çıxırıq. x-dan x-ə çıxsaq 0, y-dən y/2-ni çıxsaq qalacağı y bölünsünə 2 bərabərdir 18-dən də onu çıxırıq 8 qalar. Onda y də bərabərdir 2-ni vururuq 8-ə 16 olacaq. 16 nədir? 16 suyun kütləsidir. Bizdən nəyi soruşur? Əvvəl qabda neçə kiloqram su var idi? Deməli y suyun kütləsi olduğundan cavab olacaq 16 kq. 14-cü sual. 7500 manat pul 3 dost arasında bölüşdürülür. Üçüncünün pulu birinciyindən 400 manat. Üçüncünün pulu ikincidən 700 manat çoxdursa, birinci dostun pulu neçə manatdır? Deməli, cəmi 7500 manat pul var. Və bu üç dost arasında bölüşdürülür. Birinciyə x manat pul düşür, ikinciyə bundan 400 manat çox, üçüncüyə isə ikincidən 700 manat çox. Yəni ikincinin pulu üzərinə gəlsin 700 də olur üçüncüyünün pulu Bu üçünün cəmi isə 7500-ə bərabərdir. Yəni x + x + 400 üstə gəlsin. x + 400-dən 700 topluyuram 1100 bərabər olacaq 7500-ə. 3x = 400-dən 1100-ün cəmi 1500, 7500-dən də 1500 çıxırıq, bərabər olur 6000-ə. x də bərabər olacaq 2000. Birincinin pulu deməli 2000 manatdır. Bizdən də soruşulan birinci dostun neçə manat pulu var? Cavab olur 2000 manat. 15-ci sual: Buğda üydülərkən 70%-ni itirir. 210 kq un neçə kq buğdadan alınar? Deməli buğda üydüləndə 70%-i itkiyə gedir. 30 faizi təmiz olur. Yəni 30 faizindən isə un alınır. Təmiz yadıq. İndi 210 kq un neçə kq buğdadan alınar? Deməli buğdanın çəkisinin 30 faizini tapanda unun çəkisi olur. İndi buğdanın çəkisi x kq-dır. Bunun 30 faizi 210 kq-a bərabərdir. Onda x vurulsun 30 bərabər olacaq 2000 e, 21000 x də bərabərdir 21000-i də 30-a bölərik bərabər olacaq 700 kq. Demə 700 kq buğdadan 210 kq e, un alınar. 16-cı sual 10 > x/3 - 4 > 2dən Neçə natural həlli var x-in? Bu ortanı x-a gətirmək üçün əvvəlcə burdakı 4-ü yoxa çıxarmalıyıq. Bu 4-ü yoxa çıxarmaq üçün 4 mənfi olduğuna görə ortaya müsbət 4 əlavə etsək 4-dən 4 0 eləyər. Ortaya 4 əlavə etdiyimiz üçün kənarlara da 4 əlavə etməliyik. Yəni hər tərəfə 4 əlavə eləyirik. Olacaq 14 > x/3-ü də kəsr şəklində yazıram. x/3 4-də -4-dən 4 0 elə. Böyükdür 6-dan. İndi ortanı x-ə gətirmək üçün, baxın bu x bölünsün üçü 3-ə vursam, 3-lər ixtisar gedər, yerdə x qalar. Ortanı 3-ə vurduğuma görə kənarlarda 3-ə vururam. Olur 42 > x > 18-dən. İndi burada x-ın aldığı həlllərin sayını tapmalıyəm. x bərabərdir neçə dənə həll alır? Bu tapmaq üçün belə bir qaydamız var. a < x < b olduğunda x-in həllərinin sayı olacaq a - b - a sonuncu çıxılsın birinci çıxıq 1-lə hesablanır. Əgər a < x <<= x < b olarsa onda x-in həllərinin sayı x = b - a ilə hesablanır. Əgər hər ikisində bərabərlik olarsa a < b bərabərliyi x < b bərabərdir b olarsa onda isə bu qaydada hesablanır x = b - a + 1 ilə hesablanacaq. İndi isə bizdə bərabərlik olmadığına görə 42-dən 18 çıxırıq, bir də çıxırıq 1-i. Bərabər olacaq 23-ə. Deməli 23 dənə həlli var. 17-ci sual Beş ədəd zər eynə anda atdıqda düşən çüt düzlərlə minimum düşən çüt düzlərin fərqini tapın. Burada maksimum düşən maksimum düşən çüt düzlərlə minimum düşən çüt düzlərin fərqini tapmalıyıq. Maksimum yazılmayıb. Deməli, zərin 6 dənə üzü var. 1, 2, 3, 4, 5 və 6 xalları düşə bilər. Maksimum düz tüs neçədir? 6. Minimum düz tüs neçədir? 2. İndi 5 dənə zər olduğundan maksimum üzlər 6 6 6 6 6 düşə bilər. Yəni bunların cəmi neçə elir? Bərabər olur 30-a. Minimum düşən düz tüzlərin sayı da e, düşən düz tüzlər də 2, 2 2 2 2 2 olacaq. Bunların cəmi də olur 10. İndi deyir, maksimum düşənçü düzlərlə minimum düşənçü düzlərlərin fərqini tapın. 30-dan da çıxırıq 10, bərabər olacaq 20-yə. Cavab olur 20. 18-ci sual. Radiusu 8 santimetr olan çevrənin xaricinə çəkilmiş kvadratın perimetri neçə santimetr olar? Mənə bir dənə çevrədir və bunun xaricinə bir dənə kvadrat çəkilib. Bu çevrənin radiusu Radiusu 8-dir. Onda buradan bura qədər də 8 olar. Baxın, bu tərəflə kvadratın, yəni çevrənin diametri ilə kvadratın tərəfi bərabər oldu. Çevrənin diametri 16 olduğundan, onda kvadratın tərəfi də 16 olar. Hər tərəf kvadratın tərəfləri bərabər olduğundan, hər tərəf 16-ya bərabər olacaq. Perimetr də bərabərdir 4a-ya. 4, 4 vursun 16 bərabər olacaq 64 sm-ə. D bəndidir. 19. Düzbucaqlı paralelpiped formalı penderin tilləri 8, 8 və 20 sm-dir. Pendiri kəsərək tili 4 sm olan kub formalı qablara yığdılar. Neçə qab lazım oldu? Burada bir düzbucaqlı bucaq, düz paralelpipedin həcminə tapmalıyıq. Bir də kvadratın həcmini tapmalıyıq. Kvadrat da paralelpipedin daxilində yerləşdiyindən Paralel pipedin həcmini kvadratın həcminə böləcəyik. Paralel pipedin həcmi a vurulsun b vurulsun c-dir. Kvadratın da həcmi a kubudur. Bu alar fərqlidir ha. Hə? Bu adam bua fərqlidir. Birincidə e, deməli P, e, paralel pipedin tülləri neçədir? 8 vurulsun 8 vuraq 20-dir. Kubun da tili 4-dür. 4-ün də kubu olacaq 64. Bu da bərabərdir. Bu 64-dən 8 x 8 iqtisar gedər, yerdə qalar 20. Deməli, neçə dənə qab lazım olar? 20 dənə qab lazım olacaq. 20-ci sual. Deməli, bizə sutqa, saat və dəqiqə şəklində verilibdir. 1-ci ilə 2-incinin cəmini soruşur və daha sonra bu ikisinin cəmindən 3-cüyünü çıxmalıyıq. Bunu tapaq. Əvvəlcə 1-ci ilə 2-incini toplayaq. 180 dəqiqənin üzərinə 120 dəqiqə gəldikdə olacaq 300 dəqiqə. 21 saatin üzərinə 14 saat gəldikdə olacaq 35 saat. Daha sonra 2 sutkanın üzərinə 3 sutqa gəlirik, olacaq 5 sutqa. Bundansa çıxmalıyıq 2 sutkanı, 6 saat və 60 dəqiqəni. Onda çıxsaq 300 dəqiqədən 60 dəqiqə çıxarıq, 240 dəqiqə qalacaq. 35 saatdan 6 saat çıxsaq 29 saat qalacaq. 5 sutkadan da 2 sutka çıxırıq, 3 sutka qalır. İndi bilirik ki, 1 saat 60 dəqiqədir. Onda 240 dəqiqəmiz neçə saat olacaq? Olacaq 4 saat. Deməli bu bərabərdir 4 saata. 29 saat. 1 sutkamız 24 saat olduğundan, onda 29 saatımız da 1 sutqa 5 saata bərabər olacaq. Və burada da 3 sutqa var. İndi 3 sutqa 1 sutqa olacaq 4 sutqa. 5 saat 4 saat olacaq 9 saat. Cavabımız olacaq 4 sutka 9 to saat